Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2024-cü ilin dövlət büdcəsinin layihəsində müəllimlərin sertifikasiyası üçün 71,0 milyon manat, məktəb direktorları və müavinlərinin əmək haqlarına əlavələrin müəyyən edilməsi üçün 22,6 milyon manat, 93,6 milyon manat vəsait proqnozlaşdırılıb. Bu TV xəbər verir ki, bu, Maliyyə Nazirliyinin 2024-cü ilin dövlət və icmal büdcələri üzrə layihələrin təqdimatında əksini tapıb. Qeyd edək ki, dövlət ümumi təhsil müəssisələrinin rəhbər işçilərinin və həmin təhsil müəssisələrinin ümumi təhsil üzrə təhsil verənlərə münasibətdə digər dövlət təhsil müəssisələrinin, təhsil verənlərinin vəzifə maaşlarına aylıq əlavələr icrası olaraq dövlət ümumi təhsil müəssisələrinin direktor, direktor müavinlərinin və sertifikatlaşdırılmadan keçən təhsil verənlərin aylıq vəzifə maaşlarına əlavələr müəyyən edilib.